Hello. Salam. ARB 24 telekanalı üçün xüsusi müsahibəmiz var. Our guest is Sara Mayklla. Qonağımız Dünya Bankının Azərbaycan üzrə meneceri Sara Mayklladır. Biz təşkilatla ölkəmiz arasındakı münasibətlər və müxtəlif mövzular barədə danışacağıq. Nice to see you in here. Sizi burada görmək və müsahibə almaq çox xoşdur. Ümid edirəm sizin üçün də maraqlı olacaq. Dünya Bankına xoş gəlmisiniz. Sizi qəbul etdiyimiz üçün şadıq. First question is that COVID-19 pandemic. İlk sualım belədir. COVID-19 pandemiyası ciddi qlobal təsirə malik oldu. Dünya iqtisadiyyatı yenicə dirçəlməyə başlayır. Bu baxımdan Dünya Bankı dirçəliş prosesini necə qiymətləndirir? Ölkələr bu şəraitdə nə etməlidirlər? Access to the revival process. What should countries do in this situation? Now, it's an excellent question, Ramal. Indeed, 2020 was an unprecedented year globally. Sual üçün təşəkkür edirəm, Ramal. COVID-19 pandemiyası səbəbilə 2020-ci il qeyri-adi oldu. Amma biz qlobal dirçəliş baxımından 2021-ci ildə müsbət göstəricilər müşahidə etdik. Hətta ən son hesabatlarımızda qlobal səviyyədə 5,8% artım proqnozlaşdırırıq. Amma bu proses qeyri-bərabər şəkildə inkişaf edir. Biz dünya ölkələrinin bir qismi ilə bağlı sürətli bərpa prosesi gözləyərkən, digər yarısı ilə əlaqədar bu düşüncədə deyilik. Geniş pəncərədən baxsaq, vaksinasiya prosesi müxtəlif proqramlar çərçivəsində peyvəndin əlçatanlığı ilə əlaqəlidir. Belə ki, daha təkmil iqtisadiyyata sahib ölkələrdə dirçəliş gözləntilərimiz 90%-ə bərabərdir. Yəni, proqnozlarımıza görə bu ölkələrdə gələn ilə qədər adam başına düşən gəlir koronavirusdan əvvəlki səviyyəyə çatacaq. Bu da tamamilə qeyri-adi bir şeydir. Amma inkişaf etməkdə olan iqtisadiyyatların yalnız 30%-i bu uğura nail ola biləcək. Gördüyünüz kimi böyük fərq var. Ona görə də biz qlobal iqtisadiyyata kompleks yanaşmalı, inkişaf etmiş və etməkdə olan iqtisadiyyatların vaksin əlçatanlığını təmin etmək üçün investisiya yatırmalıyıq. Bu, ticarət xərclərinin azalmasına səbəb olacaq. Amma hazırda qlobal bərpa prosesi ilə əlaqədar olaraq bunu edə bilmirik. Lower costs of trade wherever we can to be an engine of growth for the global recovery. Lakin bir çox ölkələr yoxsulluq səviyyəsində mütərəqqi addımlar atmağa davam edir və hətta bu istiqamətdə statistik göstəricilərdə müsbət azalma da müşahidə edilir. Bununla yanaşı qida təhlükəsizliyi və artan ərzaq qiymətləri ilə mübarizə aparan ölkələr də az deyil. Onların hələ də etməli olduğu çox şey var. Hətta illik iqtisadi göstəricilərdə müsbət tendensiyanın nəzərə çarpdığı ölkələr də var. Fakt odur ki, 80 ildən bəri ilk dəfə resessiyadan sonra güclü iqtisadi dirçəlişin şahidi olduq. Yəni, məsələ ilə bağlı pozitiv səbəblər çoxdur və nəticələr çıxarmalıyıq. So there are a lot of things to be very positive about, but a lot of countries that we need to make sure we don't leave behind. As you know, Azərbaycan dünya iqtisadiyyatının tərkib hissəsidir. Şübhəsiz. Bilirik ki, dünya iqtisadiyyatında baş verən hadisələr Azərbaycan üçün də təsirsiz ötüşmür. Dünya Bankının bu il və yaxın bir neçə il üçün Azərbaycanla bağlı proqnozları necədir? Ölkə iqtisadi dirçəliş prosesində daha çox nəyə fikir verməlidir? So we've just revised our economic forecasts and we're seeing very positive signs. Biz iqtisadi proqnozlarımızı nəzərdən keçirdik və Azərbaycan üçün müsbət yöndə iqtisadi bərpa prosesi gözləyirik. Hazırda ehtimal edirik ki, Azərbaycanda bu il ümumdaxili məhsulda artım 5%-ə bərabər olacaq. Bu da çox yaxşıdır. Həmçinin ölkə bu ilin sonunda ümumdaxili məhsul göstəricilərini 2019-cu il səviyyəsinə çatdıra bilər. Bu da iqtisadi dirçəliş üçün mühüm siqnaldır. And in large part, as we see it, the government's invested very significantly in vaccination, and there's very widespread vaccination, which is a key part of that recovery. Böyük prizmadan yanaşsaq, hökumət vaksinasiya prosesinin təşkili üçün investisiyalar yatırır. Bu da iqtisadi canlanmaya təkan verir. Həmçinin hökumət sosial müdafiə tədbirlərinə diqqət ayırmaqla prosesi sürətləndirir. Biz hazırda növbəti 2 il ərzində 3%-li iqtisadi böyümə proqnozlaşdırırıq. Amma təbii ki, koronavirusla bağlı nələrin olacağını heç kim bilmir. Postpandemiya dövründə ölkələrin uzunmüddətli iqtisadi böyüməsi ilə bağlı tədbirlərə gəlincə düşünürük ki, hökumət əsas prioritetlərini müəyyənləşdirir. 2030-cu illə bağlı tədbirlər planı ən uğurlu strategiyadır. Priorities that are outlined in the 2030 vision are exactly the right way to go. So continuing to support
economic governance. Əlavə olaraq iqtisadi idarə etməklə bağlı islahatlar, insan kapitalına investisiyaların qoyuluşu, tibb təhsilinin gücləndirilməsi rəqabət mühitini formalaşdırır ki, bu da özəl sektorun sürətli və davamlı inkişafına təkan verir. Focusing on green growth. All of these are the things that are going to help sustain this immediate recovery into a longer term post-pandemic growth. Thank you for answer. And my next question is about Cavabınız üçün təşəkkür edirəm. Növbəti sualım Qarabağdakı yenidən qurma tədbirləri ilə bağlıdır. Bildiyiniz kimi Vətən müharibəsi artıq başa çatıb və ölkəmiz orada yenidən qurma tədbirlərinə start verib. and I want to learn about Maraqlıdır. Dünya Bankı bu prosesdə iştirak etmək niyyətindədirmi? Bu hansı şəkildə baş verə bilər? Fikirlərinizi bizimlə paylaşa bilərsinizmi? some plans in there. Can you share with us? Of course. So Ramal, maybe some of your viewers might not know, but we call ourselves the World Bank. Təbii ki, Ramal. Bəlkə də izləyicilərin bəziləri bilmir ki, biz özümüzü Dünya Bankı adlandırsaq da, rəsmi adımız Yenidən Qurma və İnkişaf üzrə Beynəlxalq Bankdır. Yəni, Yenidən Qurma bizim adımızdır və Avropada 2-ci Dünya müharibəsindən çıxmış iqtisadiyyatlara bərpa prosesində köməklik göstərmişik. Belə ki, postkonflikt mərhələsində Yenidən Qurma və bərpa prosesində iştirak bizim əsas qlobal fəaliyyət istiqamətlərimizdəndir. Təkcə keçən il ölkələri münaqişədən uzaqlaşdırmaq barədə öhdəlik götürdük. To avoid conflict and to come out of conflict by releasing a new global strategy for our work in settings of fragility, conflict and Fəaliyyətimizlə əlaqədar yayımlanmış yeni qlobal strategiyada münaqişə və zorakılığa qarşı daha həssas yanaşırıq. Bu bizim işimizin özülünü təşkil edir. Müharibələr, yoxsulluq xüsusilə diqqət göstərdiyimiz mövzudur. Ona görə də şübhəsiz ki, münaqişədən sonra ərazilərdəki yenidən qurma və infrastruktur layihələrində hökumətə dəstək olmağa hazırıq. Bilirsiniz ki, biz hökumətin müraciəti əsasında orada ola bilərik. Hansı aspektdən iştirak etməyimizi istəsələr, biz orada olmağa hazırıq və hətta buna şad olarıq. İqtisadi bərpa və böyümə, kənd təsərrüfatı, insanların tibb təhsilinə yönəlməsi üçün dəstək tədbirlərinin görülməsi və lazımi mühitin formalaşdırılmasında nə lazımdırsa etməyə hazırıq. health, for education, helping to remediate the environment, we stand ready. We know that currently Biz bilirik ki, Dünya Bankı ölkəmizdə bir neçə layihənin həyata keçirilməsinə yardım göstərir. Bu layihələr çərçivəsində son irəliləyişlər nədən ibarətdir? Əlbəttə. Bu barədə sizdən eşitmək xoş olardı. Sure. So we have a number of Əlbəttə, bir çox müxtəlif sahələrdə əməkdaşlıq edirik. Bu çox yaxşıdır. Çünki əhalinin maraqlandığı sahələr çoxdur. Uzunmüddətli layihələrimizdən biri aqrar sektorda rəqabəti təmin etməkdir. Bu böyük həcmli proyekt baytarlıq xidmətləri, heyvanların sağlamlığı, qida təhlükəsizliyi, keyfiyyətli toxum istehsalı, toxum bankları, kredit imkanları, aqrar sahənin startapçıları üçün maliyyə xidmətləri və aqrar biznes kimi istiqamətləri özündə əks etdirir. Layihə ölkənin müxtəlif yerlərində tətbiq edilir və minlərlə fermeri əhatə edir. Bu uzun müddətdir ki, üzərində işlədiyimiz layihədir və davamlı olacağına ümid eləyirik. supported several thousand farmers. So that's one area that we've been involved in for a long time and that we hope to continue to work in. We've also, in the last several years, been working on a Həmçinin son bir neçə ildir ki, ədliyyə sistemi ilə bağlı layihə üzərində çalışırıq. Proyekt məhkəmə sisteminin modernizasiyası və rəqəmsallaşması, yəni e-məhkəmə sisteminin qurulmasını özündə ehtiva edir. Sistem artıq ölkə üzrə aktiv fəaliyyət göstərir. 1 milyondan çox insan elektron məhkəmə xidmətlərindən istifadə edə bilib. Bu, maraqla gördüyümüz işlərdəndir. Düşünürəm ki, bu layihə mühüm rola malikdir. Çünki proyekt ədliyyə xidmətlərinin əlçatanlığının artırılması və asanlaşmasına, həssas insanların rahat şəkildə hüquqi xidmət almasına kömək legal eləyir. aid for vulnerable people. So that's one we're very excited by. Last year we started a new project to support employment, which of course is always something that Keçən il məşğulluqla bağlı yeni layihəyə start verdik. Proyekt hökumətin özünü məşğulluq, maliyyə, biznes treyninq və sahibkarlıqla bağlı planlarına dəstək xarakteri daşıyırdı. Başqa bir layihəmiz isə bu il təsdiqləndi. Regional əlaqələndirmə ilə bağlı olan proyekt Salyan-Biləsuvar yolunda tətbiq edilir. this year is to support regional connectivity and a regional road between Salyan and Bilisuvar.
Bu sadəcə yol çəkilişləri ilə əlaqədar deyil. Həmçinin startapçılar, kiçik və orta sahibkarların rahat fəaliyyət göstərməsi üçün dəhlizin yaradılmasını nəzərdə tuturuq. Bir neçə layihə təkliflərimiz də var və cavab gözləyirik. Ümumilikdə bu hökumət ilə işləmək bizim üçün çox xoşdur və gələcəkdə də müxtəlif istiqamətdə əməkdaşlıq etməyə şad olarıq. Sonuncu və maraqlı bir sualımız da var. Bilirik ki, Dünya Bankı özünü bilik bankı adlandırır. Bu baxımdan hazırda hansı analitik işləri və ya texniki yardım layihələrini həyata keçirirsiniz? Ölkədə müvafiq siyasətin formalaşdırılmasına və potensialın gücləndirilməsinə dəstək verə biləcək bir neçə layihəni qeyd edə bilərsinizmi? Sure, that's a great question. And it's a nice opportunity to bring some light to things that may not get seen. Əlbəttə, bu çox yaxşı sualdır. Bəzilərini sizinlə paylaşa bilərəm. Bəlkə eşitməmisiniz və ya izləyicilərimiz bu barədə məlumatlı deyil. Yol hərəkəti və yol qəzalarının insanlara təsirinin sosial-iqtisadi tərəflərinə dair araşdırma apardıq. Hökumət 2018-ci ildə 2019-2023-cü illəri əhatə edən yol təhlükəsizliyi ilə bağlı yeni proqram qəbul etdi. Bizim də bu layihənin tərkibində olmağımız çox xoşdur. From 2019 to 2023, and we've been glad to be able to do this study as part of that program. And it looked at, we all know that road accidents have significant impacts. Yol qəzalarının ölkə əhalisinə böyük təsirləri var. Amma biz bu məsələyə geniş prizmadan yanaşmışıq. Təsirlər dedikdə məhsuldarlıq itkisi, yəni insanların işə gedə bilməməsi, tibbi xərc, əmlak zərəri, administrativ xərc kimi istiqamətlərə diqqət yetirmişik. Biz yol qəzaları ilə bağlı 2019-cu il məlumatlarını əsas götürdük. Xərclərin ümumi məbləği illik 1,5 milyard manata bərabər oldu. Bu da ölkənin təkcə yol qəzaları nəticəsində üzləşdiyi maliyyə itkisidir. Məbləğ ümumdaxili məhsulun təxminən 2%-nə bərabərdir. Bu da öz növbəsində məsələyə daha rasional yanaşma və yol təhlükəsizliyinin təmin edilməsi istiqamətində addımlar atmağın zəruriliyini bildirir. It gives a really strong rationale and justification to continuing to invest in road safety. And what we see is that it's disproportionate, the impacts are disproportionately bad for people who are in the poorer parts of society. So for them, Biz gördük ki, bu hadisələr cəmiyyətin yoxsul təbəqəsi üçün daha böyük təsirlərə səbəb olur. Yəni, yol qəzaları onların vəziyyətini daha da ağırlaşdırır. Nəticələr yalnızca bir şəxsə deyil, bütün ailə üzvlərinə təsir göstərir. Çünki ailənin əsas gəlir gətirən üzvü qəzaya düşəndə əmək qabiliyyətini itirə bilir və nəticədə ailə gəlir itkisi yaşayır. Bu baxımdan düşünürəm ki, ölkədə yaşayan hər kəs belə bir layihədən faydalanacaq. Məncə, hər kəs özü, valideynləri, uşaqları üçün təhlükəsiz yolların olmasını istəyər. And that I think everybody supports, safer roads for us, for our children, for our parents. So that's one piece of analysis we've just completed. One of the others that I think is really interesting is looking at Digər maraqlı araşdırma ətraf mühitlə bağlıdır. Bilirik ki, hökumət ətraf mühitin çirklənməsi, torpaq və su ehtiyatlarının degradasiyasının qarşısını almaq üçün yaşıl və təmiz ətraf mühitin formalaşdırılmasını hədəfləyir. 5 ildən çoxdur ki, hökumətlə birlikdə ətraf mühitin əlverişli vəziyyətə gətirilməsi istiqamətində çalışırıq. Reallaşdırdığımız ortaq iş yalnızca ərazilərdə sağlam mühitin formalaşdırılması deyil, həm də şəhər ətrafı ərazilərdə inkişafa nail olmaq, iqtisadi artım təmin etmək üçün uğurlu addımdır. Which not only improves the health potentially of people in those areas, but is a good foundation for urban development and for economic growth. So we recently did a study looking specifically at Lake Hocasand. Təzəlikcə Xocasən ərazisindəki göllə bağlı araşdırmalar apardıq. Hədəfimiz insanların həm istirahəti, həm yeni iş imkanları əldə etməsi üçün su hövzəsinin təmizlənməsi idi. Araşdırma həm də karbon dioksid və istixana qaz emissiyalarının ildə 200 tona qədər azaldılmasını hədəfləyir ki, bu da hamımız üçün çox yaxşıdır. Layihə həm də 400 yeni iş yerinin yaradılmasına, həmçinin göl ətrafında yaşayan insanların gəlirlərinin növbəti 7 il ərzində illik 5-7% aralığında artmasına təkan verə bilər. Burada hər kəs mənfəət əldə edir. Həm ətraf mühit təmizlənir, həm də insanlar bundan faydalanırlar. Biz ətraf mühitlə bağlı bir çox işlər görürük. Bu sadəcə onlardan biridir. The income of those areas surrounding the lake by about 5 to 7% per year for at least 7 years. So in essence, it's a win for everyone, right? There's the environmental lakes that get cleaned, but then everybody benefits. So
we've been doing a lot of work in environment as well, so that's something we're very excited about. But really, Ümumilikdə Azərbaycanda müxtəlif sahələrdə layihələr həyata keçirməyimizə görə çox şadam. Səhiyyə, su təminatı, hansı ki çox vacib məsələdir, maliyyə və bank sektoru ilə bağlı məsələlər və innovasiyalar. Biliyi qavramaqdan, yaratmaqdan, paylaşmaqdan və dünyadakı tərəfdaşlarımıza bu istiqamətdə kömək etməkdən zövq alırıq. Bəzən hər hansı bir regionda atılan addımlar başqa bir ölkəyə maraqlı gəlir. Creating knowledge, sharing knowledge, and helping to connect our clients around the world. There may be interesting things happening in other countries, other regions that we're Biz bu istiqamətdə məlumat mübadiləsini təmin edirik. Yəni Azərbaycanda əldə etdiyimiz bilik başqa bir ölkə üçün faydalı və əhəmiyyətli ola bilər. Bu prosesin davamına ümid edirəm. as well. So it's a role we hope to continue playing. Müsahibə üçün təşəkkür edirəm. Sizdən müsahibə almaq şansı əldə etdiyim üçün şadam. Təşəkkürlər. Təşəkkürlər. You Siz eksklüziv müsahibəni izlədiniz. Qonağımız Dünya Bankının Azərbaycan üzrə meneceri Sara Mayklla idi.